بسم الله الرحمن الرحيم. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين. الحمد لله الذي بعث رسوله بالهدى ودين الحق ليظهره على الدين كله ولو كره الكافرون ولو كره المشركون. والصلاة والسلام على أشرف الأنبياء والمرسلين الذي بعث إلى الناس ليخرجهم من الظلمات إلى النور نبينا محمد وعلى آله وأصحابه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. İbn Kayyim rahimahullah şeytanın hileleri adlı bir kitabı var İbn Kayyim'in. Ve orada şefaat meselesi hakkında bir hatırlamadır. Şefaat meselesine tokunur. Niye bunu zikredeceğim? Ki insanların bir türlü içerisinden çıkabilmediği şüpheler. Ki sanki Allah'tan gerisine şefaat istemek, peygamberden veyahut başkasından şefaat istemeye büyük küfür diyen, büyük şirk diyen sanki müteahhir alimler, necd alimler olup, evvelki alimler böyle şey demeyip, sanki bu barada ihtilaf var, sanki İbn-i Teymiye buna bidət deyip, yani İbn-i Qayyim Rahimahullah'ın əqidəsi, İbn-i Teymiye Rahimahullah'ın əqidəsi ilə nədir? Eynidir. Çünki İbn-i Qayyim İbn-i Teymiye'nin tələbəsi olub. Əqidələrində heç bir fərq yoxdur, eynidir. Və burada şəfaət məsələsinə toxunur. Çox mükəmməl şəkildə, çox gözəl şəkildə müvahidlərlə, müşriklər arasında şəfaət məsələsində fərq. Şəfaət məsələsində müvahidlərlə, müşriklər arasında fərq. Buyurur ki, müvahidlərlə müşriklər arasında şəfaət məsələsində, qəbir ziyarətləri məsələsində ciddi fərq var. Müvahidlərin qəbir ziyarəsindəki məqsədi 3 şeydir. Müvahidlər qəbirləri ziyarət edərkən 3 şey üçün ziyarət edirlər. 1. Ahirəti xatırlamaq və ibrət almaq. Allah Rəsulu sallallahu əleyhi və səlləm buyurur ki, Zuru qubura, qəbirləri ziyarət edin. Fə innəhə tuzəkkirukumul əxirə. Çünki o sizə ahirəti xatırladır. Bu bir. İki, ölüyə yaxşılıq etmək. Onu uzun müddət tək qoymamaq. Onu unutmamaq. Çünki həyatda olan bir kəs uzun müddət ziyarət edilməzsə unudular. Amma ziyarət edilərsə, bu səbəblə sevinər. Ölünün vəziyyəti də bu şəkildədir. İbn-i Qayyim Rahimahullah buyurur ki, ölünün vəziyyəti də bu şəkildədir. Bucu uşaqları dedə sakit qalsın. Çünki ölü elə bir diyardadır ki, qardaşları, ailəsi, tanışları onu tərk etmişdir. Əgər bir kəs ölünü ziyarət edər, ona dua edər, onun adından sədəqə verərsə, ölü buna görə çox sevinər. Bir kəs ölünün qəbrini ziyarət edər, ona dua edər, onun adından sədəqə verərsə, İbn-i Qayyim Rahimahullah buyurur ki, ölü çox sevinər, necə ki, diri sevinir. Necə ki, sağ birini ziyarət etdiyində sevindiyi kimi, bu səbəblə Allah Rəsulu qəbirləri ziyarət edən kəsə, ölünün rəhmətə və məğfirətə qovuşması üçün dua etməsini əmr etmişdir. Ölüyə dua etməsini əmr etmişdir, ölü ilə dua etməsini və ya ölünün yanında namaz qılmasını isə qadağan etmişdir, nəhy etmişdir. Ölüyə, ölü üçün dua etməsini əmr etmişdir. Ölü ilə, ölü vasitəsilə və yaxud ölüyə, birbaşa ölüyə yönələrək dua etməsini və ya ölü yanında, qəbirlər yanında namaz qılmasını nəhy etmişdir. Bu ikinci səbəb. Müvahidlərin qəbirləri ziyarət etməsinin ikinci səbəbi.
3. Kabir ziyaret eden kesin sünnete uyması, Allah ve Resulunun koyduğu hədlerden kenara çıkmaması lazımdır ki, hem özüne hem de ölüye yaxşılık etmiş olsun. Müşriklerin qəbir ziyaretine geldikdə isə bunun kaynağı bütpərəslikdir. Şirk əhli belə deyər. Təzim edilən ölünün ruhu Allah katında yaxınlığı və hörməti olan bir ruhdur. Sənin qəbri ziyaret edərkən o ziyaret etdiyin ölünün ruhu, müşriklər deyir ki, onun ruhu Allah katında hörmətli, Allaha yaxın bir ruhdur. Bu kəsə Allah'ın lütfləri gəlir. Ruhuna xeyirlər inir. Allah katından onun ruhuna lütflər, xeyirlər inir. Və sən ölüləri ziyaret etdiyin zaman o xeyirlərdən sənə də nəsib çatar. Ki aynanın öz şuasını başqasına yansıtması kimi. Sanki sən ölüyə gələn xeyirlər, sən ölünü ziyaret etdiyin zaman o xeyirlər sənə də çatır. Müşriklər bu fəlsəfə ilə, bu niyyətlə nə edirlər? Qəbirləri ziyaret edirlər. Müşriklərin qəbir ziyarəti məsələsində iddia etdikləri şeylər səhv şəfayət inancının nəticəsidir. Onlar ilahlarının özlərinə şəfayət edərək yardım edəcəklərini, özlərini Allah qatında şəfayət edəcəklərini zənn edərlər. Onlar bunu sultana xidmət edən, xidmət etdiyi kəsə son dərəcə bağlı olan kəsə bənzədirlər. Sultan nə vaxt ona yaxın olan birinə yaxşılıq etsə, o yaxşılıqdan bunlara da nəsib çatır, bunlar da yararlanır. Bu, bütlərə ibadətin arxasında gizlənən təməl səbəbdir. Yəni, müşriklərin qeydib qəbirlərdən şəfaat istəməsi, onlara şəfaat etməsini istəməsi nədir? Bütlərə ibadətin, İbn-i Qeyyim bunu bütpərəslik adlandırır. Bütlərə ibadətin arxasında gizlənən təməl səbəbdir. Allah Azze ve Celle bu əqidəni yox etmək və bu əqidə sahiblərini təkfir etmək üçün rəsullar göndərmişdir və kitablar indirmişdir. Bu əqidə sahiblərinə lənət etmiş, canlarını və mallarını halal etmiş, onlara cəhənnəm əzabını vəd etmişdir. Quran başdan axıra qədər bu inanc sahiblərinə verilən rəddiyələrlə doludur. Allah Azze ve Celle buyurur ki, اَمِتَّخَذُوا مِنْ دُونِ اللَّهِ شُفَعَى Yoxsa onların Allah'tan başqa şəfaçiləri mi var? اَوَلَوْ كَانُوا لَا يَمْلِكُونَ شَيْئًا اَوْ لَا يَعْقِلُونَ De ki, əgər onlar o sizin şəfaat istədiyiniz kəslər, heç bir şey əql etmirlərsə və heç bir şey bilmirlərsə onda necə? قُلْ لِلَّهِ شَفَاعَةُ جَمِيعًا De ki, şəfaiyyətin hamısı Allaha xastır. Allaha aiddir. لَهُ مُلْكُ السَّمَاوَاتُ وَالْاَرْضِ Göylərdə və yerdə olan nə varsa onun mülküdür. Hər şey onun mülküdür. ثُمَّ اِلَيْهِ تُرْجَعُونَ Sonra siz ona qaytarılacaqsınız. İbn-i Qayyim Rahimahullah buyurur ki, arxasınca beləliklə, Allah şəfaiyyətin yalnız göylərin və yerin hökmranlığının əlində olduğu kəsə aid olduğunu xəbər vermişdir. Şəfaiyyətin Allah Azze ve Celle deyir ki, قُلْ لِلَّهِ شَفَاعَةُ جَمِيعَ De ki, şəfaiyyət yalnız Allah'a aiddir. Arxasınca deyir ki, göylərdə və yerdə olan nə varsa onundur, onun mülküdür. Şəfaiyyət də göylərdə və yerdə olanların içərisində aiddir, onun mülküdür. Buyurdu ki, o sadəcə Allah Azze ve Celle'ye xastır. İbn-i Qayyim buyurur ki, Allah bunu xəbər vermişdir. Şəfaiyyət də sadəcə və Allaha xastır. O quluna rəhm etmək üçün öz nəfsi ilə quluna şəfaiyyət edər. Allah özü quluna rəhm etmək üçün quluna şəfaiyyət edər. Bəzən də istədiyi kəs üçün şəfaiyyətçi edər. Həm özü şəfaiyyət edər, həm bəzən quluna rəhm etmək üçün istədiyi bir qula şəfaiyyətçi edər. Beləcə şəfaiyyətin həqiqəti ona aid olmuş olur. Onun yanında şəfaiyyət edən kəs yalnız onun izni ilə və əmri ilə şəfaiyyət etmiş olur.
İnsanların qatışdırdığı şey nədir? Allah Qur'an-ı Kerim'de deyəndə ki, onun izni olmadan kim şefaat edə bilər falan. Elə düşünürlər ki, Allah bir quluna izin verəcək, o qul da aiz istədiyi kəslərə şefaat edəcək. Xeyr. Allah Azze ve Celle'nin izin dedikdə qəsti əmr etməkdir. Allah izin verməyəcək. Deməyəcək, mən sənə izin verirəm, istədiyinə şefaat et. Yəni, kimə falan kəslərə şefaat et. Allah əmr edəcək ki, istər Peyğəmbərə, istər Rəsula, istər Nəbiyə, istər mələklərə, şəhidlərə əmr edəcək ki, falan qullarıma şefaat et. Əmr. Allah Azze ve Celle'nin əmrindən kənara çıxmaq ixtiyarı var mı kimisə? Yox. Buyurur ki, onun yanında şefaat edən kəs yalnız onun izni ilə və əmri ilə şefaat etmiş olur. Bu da onun quluna rəhm etməyi istəməsindən sonradır. Allahın quluna rəhm etməyi istəməsindən sonradır. Bu dünyada Allah falan quluna rəhm etməyi istəyib artıq. Biz bilirikmi? Yox. Allah falan quluna rəhm edib tamamlanıb? Yox, bilmirik. İbn-i Qeyyim deyir ki, o nə zaman mümkündür? Allahın quluna rəhm etməyi istəməsindən sonra. Bu zikr etdiyimiz şəfayət müşriklərin və onlara uyanların qəbul etdiyi şirk olan şəfayətdən başqasıdır. Allah Azze və Celle kitabında müşriklərin qəbul etdiyi şəfayəti rədd etmişdir. Allah Azze və Celle buyurur ki, وَاتَّقُوا يَوْمًا لَا تَجْزِي نَفْسٌ عَنْ نَفْسٍ شَيْئًا Qorxun o gündən ki, o gün heç bir kəsə fayda verməyəcək. وَلَا يُقْبَلُ مِنْهَا عَدْلٌ وَلَا تَنْفَعُهَا الشَّفَاعَةٌ Heç kəsin şefaati fayda verməyəcək. وَلَا هُمْ يُنْسَرُونَ Və onlara da yardım olunmayacaq. Onlara da, müşriklərə də kömək göstərilməyəcək. Yenə Allah Azze və Celle buyurur ki, وَاَنْزِرْ بِهِ الَّذِينَ يَخَافُونَ عَنْ يُحْشَرُوا اِلَى رَبِّهِمْ Rəbbinin huzuruna toplanacaqlarından qorxanları xəbərdar et. Nə ilə? لَيْسَ لَهُمْ مِنْ دُونِهِ وَلِيٌّ وَلَا شَفِيعٌ لَعَلَّهُمْ يَتَّقُونَ Rəbbinin huzurundan qovuşacaqlarına, toplanacaqlarından qorxanları xəbərdar et. Nə ilə xəbərdar et? Allahdan başqa onların nə bir şəfaatçisi, nə də bir övliyası var. Allahdan başqa nə bir şəfaatçiləri, nə də bir övliyaları olmayacağı barəsində onları xəbərdar et ki, bəlkə pis əməllərdən çəkinsinlər. Beləliklə, Allah Əzə və Cəllə özündən başqa bir şəfaatçinin olmadığını xəbər vermişdir. Amma əgər o qula rəhmət etmək istəsə, istədiyi kəsi ona şəfaatçi edər. Necə ki, Allah Əzə və Cəllə buyurdu ki, Mən zəlləzə yəşfəu indəhu illə bi izni. Onun yanında onun izni olmadan kim şəfaatçilik edə bilər? Onun izni ilə olan şəfaat isə ondan başqasının etdiyi şəfaat deyil. Yəni, Allahın bir kəsə izin verməsi o kəsin şəfaat etməsi deyil. Allahdan başqasının şəfaatçi olması deyil. O demək deyil ki, bu da Allahdan başqa bir şəfaatçidir. Bu o demək deyil. Bu halda şəfaat edən kəs Allahdan başqa bir şəfaatçi deyil. Əksinə Allahın izin verdiyi bir şəfaatçidir. Bu iki şəfaatçinin arasındakı fərq bir kəsin şəriki ilə köləsi arasındakı fərq kimidir. Allahın rədd etdiyi şirk olan şəfaət şərikinin şəfaətidir. Çünki onun bir şəriki yoxdur. İspat etdiyi şəfaət isə kölənin şəfaətidir. Kölə sahibi ona izin vermədikcə, İbn-i Qeyyim rahimahullah nə buyurur? Deyir, kölə sahibi ona izin vermədikcə və flankəsə şəfaət et deyə əmr etmədikcə əsla şəfaət etməz və sahibinin önünə keçməz. Allah köləsinə nə zaman əmr edəcək şəfaət et deyə? Qiyamət günü. O əmr etmədikcə heç kəs şəfaət edə bilməz. Sən isə gedib deyirsən ki, filan kəsə, Allah ona izin verməzdən qabaq, ona əmr etməzdən qabaq deyirsən ki, mənim üçün Allah qatında şəfaətçi et.
Yani ki o Allah'ın, sen Allah'ın ona izin vermesini gözlemirsen, onu müstəqil olarak Allah ona izin verse de vermese de müstəqil olarak şefaatçi kabul edirsen. Deyirsən ki, benim için Allah kadınla şefaatçi et. Bu Allah'ın şirk olarak nəfv etdiyi bütpərəslərin, müşriklərin şefaatidir. Bu səbəblə, İbn-i Qayyim buyurur ki, bu səbəblə qiyamət günü şefaatçilərin seyyidinin, yəni Allah Resulü sallallahu aleyhi ve sellemin şefaati ilə ən çox xoşbəxt olan kəslər tövhidi, hər cür şirkdən və şübhələrdən uzaq tutan tövhid əhlidir. Ki məşhur hədisdə Allah Resulü sallallahu aleyhi ve sellemin yanına Əbu Hüreyra radiyallahu anh o gəlirdi ki, ey Allah Resulü, qiyamət günü sənin şefaatinə nail olan ən xoşbəxt kəslər kimlərdir? Allah Resulü sallallahu aleyhi ve sellem buyurdu ki, sənin hədislərə olan hərisliyindən bilirdim ki, zənn edirdim ki, bu sualı səndən əvvəl heç kəs verməyəcək mənə. Qiyamət günü mənim şəfaətimə ən çox nail olan, xoşbəxt olan kəslər Allah Azze ve Celle heç bir şeyi şərik qoşmadan qoğuşan kəslərdir. İbn-i Qayyim buyurur ki, bu hədis dəlil gətirək buyurur ki, şəfaət də buna aiddir ki, Allahdan qeyrisinə şəfaət tələb edən, Allahdan qeyrisinə şəfaət istəyən kəs həmin o kəslərdən deyil, o bütpərəslərin şəfaətidir. Allah Rəsulunun şəfaətindən nail olan kəs deyil. Onlar Allah'ın rızasına nail olanlardır. Allah Azze ve Celle buyurur ki: "Ya'lemu ma beyne eydihim ve ma halfahum ve la yeshfa'un illa limen irtada ve hum min khashyatihi mushfiqun." Allah onların keçmişini ve geleceğini bilir. Onlar yalnız onun razı kaldığı şəxslərdən ötürü şefaat diləyir ve onun qorxusundan tir-tir əsirlər. Onlar, şefaatçiler yalnız Allah'ın razı kaldığı şəxslərdən ötürü şefaat diləyir. Sən isə bir kəsə deyirsən, mənim üçün şefaatçi ol, istər qəbir əhlinə, istər diriyə. Artıq Allah'ın səndən razı kalması şərtini qoşmursan. Deyirsən ki, Allah məndən razı kalsa da, kalmasa da, sən mənim üçün şefaatçi ol. Bu o deməkdir ki, sən şefaat istədiyin kəsin müstəqil olaraq şefaat edəcəyinə inanırsan. Çünki Allah'ın razı qaldığını şərt qoşmadın. Allah'ın kimdən razı qaldığı nə zaman bilinəcək? Qiyamət günü. Sən isə qiyamətdən əvvəl deyirsən ki, falan kəsə mənim üçün şəfaətçi oldu. Yenə Allah Azze və Cəllə buyurur ki, Yəvmə izin lə tənfə'u şəfa'atu. O gün şəfaət fayda verməyəcək. İllə mən əzinə ləhur rəhmən. Yalnız rəhmanın izin verdiyi kəslər. İstisna. Yalnız Rəhman kime şefaat etmeye izin veripse onun şefaati fayda verecek. Ve radiya lehu qawlan. Ve yalnız sözünden de razı olduğu kesin kese şefaat edilecek. Demeli şefaatin fayda vermesi için iki şart var. Allah'ın ispat ettiği şirk olmayan şefaat. Allah'ın izin verdiği, emrettiği şart kes olacak. Şefaat edilen kesten de Allah razı kalmış olacak. Allah'ın razı kaldığı olacak. İkisinden biri olmasa nedir? Şefaat şirktir. Onu eden de müşriktir. İkisinden biri olmasa. Buyuruyor ki, beləcə o gün şefaatin ancak şefaat edilenden razı kalması ve eden kese de izin vermesi ve emretmesiyle fayda verecektir. Allah müşriklerden ve müşrikin sözünden razı kalmaz. Beləliklə şefaatçinin müşriklere şefaat etmesine əsla izin verməz. Çünki o şəfaəti iki şərtə bağlamışdır. Şəfaət edəndən razı olması və şəfaət edən kəsə izin verməsi, əmr etməsi. Əgər bu iki şərt olmazsa, şəfaətin bir faydası olmaz. Bu, bütpərəslərin tələb etdiyi şəfaət olar. Bunun sirri belədir. Bu, bütün hakimiyyət Allaha məxsusdur. Buyurur ki, bunun sirri belədir. Bütün hakimiyyət Allaha məxsusdur. Onunla bərabər başqa hökm sahibi yoxdur. Yaradılmışların ən fəzilətlisi olan peyğəmbərlər və mələklər belə quldan başqa bir şey deyildir. Onlar Allahın sözünün önünə keçməzlər. Onun qoyduğu sərhədləri aşa bilməzlər. Onun izni və əmri olmadan xüsusi ilə də heç kəsin, heç kəsə fayda vermədiyi bir gündə heç bir şey edə bilməzlər.
Kıyamet günü Allah'ın izni ve emri olmadan hiçbir şey edebilmezler. Çünkü onların Rabbi vardır. Onların fiilleri Rablerinin emirleri çerçevesindedir. Onların fiilleri, ettiği emeller Rablerinin emirleri çerçevesindedir. Müşrik onları Allah'a koşar, ortak koşar. Allah'tan başka onları şefaatçi seçerse ve belə ederek onların Allah'ın sözünün önüne keçip şefaat edeceklerini zanneder. Bu müşrik Rabbinin hakkını pozmuş ve onun için neyin vacip ve neyin gayrimümkün bir şey hakkında en cahil insandır. Şüphesiz müşrikin zannettiği şey gayrimümkündür. Müşrik ne zannedir? Deyir ki, bir nefesden Allah'tan gerisine şefaat isteyir. Zannedir ki, onun istediği şefaat kıyamet günü fayda verecek. İbn-i Qayyim rahimahullah buyur ki, bu gayrimümkün olan bir şeydir. Allah'ın izin verdiği ve izin vermediği gayrimümkün olan şeyler hakkında bu en cahil olan bir insandır. Buyurur ki, bəli, Allah göylərin və yerin hökmranlığının əlində olmasının lazımı, gərəyi olaraq şəfaətin də tamamilə özünə aid olduğunu, onun əmri və izni olmadan heç kəsin, heç kəsə şəfaət etməyəcəyini xəbər vermişdir. Mütləq olaraq heç kəsin demir qəbirdə olanın, demir yaxında olanın, demir qeyddə olanın, mütləq hökmran Allah olduğu üçün və bunun da lazımı gərək odur ki, şəfaətin də hamısı Allaha aiddir. Heç kəs, istər diri diridən, istər diri ölüdən, istər ölü diridən fayda yoxdur, fərq yoxdur. Bir məxluqun, bir məxluqdan şəfaət istəməsini qətiyyətlə qadağan etmişdir və onun fayda verməyəcəyini xəbər etmişdir. Çünki ondan başqa hər şey onun şəriki deyil, onun quludur. Dünya əhlinin bir-birinə şəfaətçi olmaları isə tamamilə fərqli bir şeydir. Dünya əhlinin dünya işlərində bir-birinə şəfaətçi olmaları tamamilə fərqli bir şeydir. Artıq sənə bəyan olmuşdur ki, Allahın Quranda nəhy etdiyi şirk olan şəfaət insanların bir-birinə qarşı baş vurduqları şəfaətdir. Allahın Quranda nəhy etdiyi şirk olan şəfaət İnsanların bir-birinə qarşı, mütləq hökm, insanların bir-birinə qarşı. Demədi, dirilərin ölülərdən istədiyi şəfaət. Demədi, insanların qeybdə olandan istədiyi şəfaət. Dedi ki, Allahın Quranda nəhy etdiyi şəfaət hansı şəfaətdir? İnsanların bir-birinə qarşı baş vurduqları şəfaət. Bu səbəblə bu cür şəfaət bəzən mütləq olaraq nəfi edilmişdir. Bəzən də Allahın izni və razılığı ilə sinirləndirilmişdir. Çünki şəfaətçiyə izin verən də, şəfaəti qəbul edən də, şəfaət edilən kəsdən razı olan da, onu şəfaətə layiq edəcək əməlləri və sözləri müəyyəsər edən də Allahdır. Dörd dənə şey, şəfaətə izin vermək, şəfaəti qəbul etmək, izin verdikdən sonra onun şəfaətini qəbul etmək, şəfaət verilən kəsdən razı olmaq və o kəs var, şəfaət edilən kəs. Onun şəfaətə nail olması üçün qiyamət günü Allah onun şəfaətə nail olsun deyə ona əməlləri, yaxşı əməlləri və sözləri müəssər etməklə Allaha xasdır. Allah sənə qiyamət günü elə əməllər müəssər edir. Elə sözlər müyəssədir, xoş əməllər, savab olan əməllər və sözlər müyəssər edir, səni ona nail edir ki, qiyamət günü sən Allah Əzə və Cəllənin və Allahın və ya Allahın izin verdiyi kəslərin şəfaətində nail olarsın. Onda gör, qulun əlində nə qaldı? Heç bir şey. Bu halda Allahdan qeyrisini şəfaətçi edən kəs müşrikdir. Şəfaət ona fayda verməz və heç kəsin də ona şəfaət etməsinə izin verilməz. Ancaq kim Rəbbini yeganə məbud, ilah, yeganə ümulan, yeganə qorxulan Rəbb olaraq görərsə, sadəcə ona yönələr, onun rizasını axtarar. Onun sevmədiyi şeylərdən qaçarsa, bu kəs Allahın ona şəfaət etməsinə izin verəcəyi kəsdir. Allah Əzə və Cəllə buyur ki, əmittəxəzu min dunilləh şüfəə, yoxsa onların Allahdan qeyri şəfaətçiləri mi var?
قُلْ اَوَلَوْ كَانُ لَا يَمْلِكُونَ شَيْئًا وَلَا يَعْقِلُونَ De ki, eğer onlar hiçbir şeye malik değillerse ve egletmirlerse onda nece? Yani o Allah'tan geri şefaat istedikleriniz hiçbir şeye malik değiller ve egletmezler. قُلْ لِلَّهِ شَفَاعَةُ جَمِيعًا De ki şefaatin hamısı ay Allah'a aittir. لَهُ مُلْكُ السَّمَاوَاتُ وَالْاَرْضِ ثُمَّ اِلَيْهِ تُرْجَعُونَ Göylerde ve yerde ne varsa onundur ve sonra siz ona kaytarılacaksınız. Allah özünden başkasını şefaatçi edenlerin müşrik olduğunu, şefaatin onları şefaatçi etmekle hasıl olmayacağını, yalnız özünün şefaatiyle izin verdikten ve şefaat edilenden razı olduktan sonra baş vereceğini haber verir. Ne buyurdu İbn-i Kayyım? Allah özünden başkasını. Özünden başkası kimdir? Kim olur olsun? Peygamber, melek, ölü, diri, gaybde olan kim olur olsun? Allah özünden başkasını şefaatçi edenlerin müşrik olduğunu, şefaatin onları şefaatçi etmekle hasıl olmayacağını, yalnız özünün şefaatiyle izin verdikten ve şefaat edilenden razı olduktan sonra baş vereceğini haber verir. Allah şefaatçinin şefaatini yaratmadığı müddetçe, Allah şefaatçinin şefaatini yaratacak, hele yaratmayıp. Sen Allah'ın yaratmadığı bir şeyi, ona vermediği bir şeyi, Allah yaratmadığı bir şeyi kimese verir? Yaratmalıdır ki evvel versin. Bir şey yaratmayıp ona kimese verir. Böyle şey olabilir? Yok. İbn-i Kayyım diyor ki Allah şefaatçinin şefaatini yaratmıyor böyle. Kıyamet günü onu yaratacak. Sen ise yaratılmayan bir şeyi başkasından istiyorsan, Allah'ın yaratmayıp ona vermediği bir şeyi ondan istiyorsan. İbn-i Kayyım buyurur ki Allah şefaatçinin şefaatini yaratmadığı müddetçe, şefaatçinin şefaatine icaze vermediği müddetçe, şefaatçiden razı olmadığı müddetçe, edilen şefaati sevmediği müddetçe şefaatten danışmak mümkün değil. Bu şey hakta danışmak mümkün değil. Şefaatçi de Allah'ın ona mühtaç olması sebebiyle şefaat etmez. Allah o kese mühtaç değil. Allah'ın ona mühtaç diye şefaat etmiş. Ancak onun emrine tabi olmak ve itaat etmek için şefaat eder. Çünkü o şefaat etmekle emrolunmuştur ve bu itaattir. Ne bir melek, ne bir resul Allah'ın isteği ve yaratması olmadan şefaat etmez. Eksine şefaatçileri şefaat etmek için harekete getiren Allah'tır. Kıyamet günü şefaatçileri şefaat etmek için harekete getiren Allah'tır. Allah kimi bu meseleni anlama ve bilmeye müvaffak ederse, o kez tevhidin ve şirkin ne olduğunu anlayar. Allah'ın ispat ettiği şefaat ile nefh ettiği şefaatin fergini anlayar. Allah Azze ve Celle buyuruyor ki, وَمَنْ لَمْ يَجْعَلِ اللّٰهُ لَهُ نُورًا فَمَا لَهُ مِنْ نُورٍ Allah kime nur vermezse, onun hiçbir nuru yoktur. Yani kime fehim vermezse, bu meseleni anlayabilmez. Yani İbn-i Kayyım Rahimahullah bu kadar apaçık, zerre kadar şek, şüphe götürmeyen, suala yer koymayan meseleni açıklayır. Ve bundan sonra kim de kalkıp buna tefsilat getirirse, ay ölü belə geldi, qeybdə olan belə getdi, diri belə geldi, ay mən bir filan kəsə deyirəmsə, Allah sənə izin verərsə, ay mən şərt gətirirəmsə deyə boş-boş kəlamlar danışarsa, bu İbn-i Qeyyimin dediyi kəsi, Allah Azze və Cəlan Qoran-Kəm dediyi kəsi, Allah kimə nur verməyibsə, onun heç bir nuru yoxdur. Sübhənəkə Allahım və bəhəmdik, əşhədu ən la ilahə illə ənd, əstəxdülükə və atubu leyik.